Salam əziz dostlar, xoş gördük hər birinizi. Avto təmir verilişi yenidən eyni məkanda sizinlə görüşə gəldi. Bu dəfəki verilişimizdə də maraqlı sujetlər sizlərə təqdim edəcəyik. Odur ki, kanalı dəyişməyin, bizimlə qalın. Avto təmir verilişinə Texaco Havalan yağlarının baş sponsorluğu ilə baxırsınız. Əgər siz də keyfiyyətli yağ axtarışındasınızsa, onda Havalan yağları məhz sizlər üçündür. Bizi ilk gündən izləyən tamaşaçılar Avto Təmir AS saytı ilə yaxından tanışdı. Hazırda saytda olan yeniliklər və dəyişikliklər barədə ətraflı məlumatı sujetimizdən biləcəksiniz. Əziz dostlar, bu dəfəki qonağımız Avto Təmir AS saytının rəhbərlərindən biri olan Ramin bəydir. Ramin bəy, zəhmət olmasa Avto Təmir AS saytı haqqında məlumat verərdiniz. Avto Təmir AS saytı artıq 4 ildir fəaliyyət göstərir. Saytın əsas məqsədi sürücülərimizin işlərini asanlaşdırmaqdır. Artıq sürücülərimiz avto təmirat saytından istifadə edərək özlərinə yaxın ərazidə avtomobil markasına uyğun istədiyi peşə üzrə ustanı rahatlıqla tapa bilər və ustanın xidmətindən istifadə edə bilər. Belə ki, saytımızda 3000-dən çox usta qeydiyyatdan keçib. Bura nəinki Bakı şəhəri, həmçinin Abşeron, Sumqayıt, Quba Xaçmaz, Şəki Zaqatala, Cənub bölgəsinin Lənkəran Astara bölgəsinin ustaları da saytə əlavə olunub. Qeyd etdiyimiz ustaları bölməsi haqqında sizə ətraflı məlumat verək. Belə ki, saytın əsas səhifəsində ustalar bölməsinə daxil ola bilərsiniz. Həmçinin o bölmə daxil olmadan axtarış sistemi rahatlaşdırılmışıq burada. Ustalar üzrə, mağazlar üzrə, eyvanlar üzrə. Ustalar üzrə axtarış sistemini həyata keçirək. Məsələn, sizin avtomobilinizin markası BMW-dir. Sizə lazımdır mühərrikçi benzin. Seçək mühərrikçi benzin. Bu dizel də var. Mühərrikçi benzin. Bakı şəhəri. İstənilən ərazi seçək. Burada digər ərazilər də mövcuddur. Axtarış verək. Və qarşımıza çıxan ustalara məlumatlarını izləyək. Məsələn, Akif usta haqqında məlumat əldə edək. Akif Məmmədov Mercedes BMW markalı avtomobillərə baxır və onların bu işlərini görür. Mühərrikçi benzin diagnostika, mühərrikçi dizel, dizel forsunku təmiri, dizel nasos təmiri. Və ustanın təcrübəsi 29 ildir. Saytə 2017-ci ildə əlavə olunub. Usta haqqında video bölməsi var. Az bir müddətdə sizin də rahatlıqla baxa bilərsiniz. Həmçinin ustanın nömrəsini əldə eləmək üçün nömrəni göstər düyməsini klik edirik və ustanın nömrəni əldə edə bilirik. Həmçinin ustaya buradan səs verə bilərik, reytinqxanasından. Əgər ustanın xidmətindən yararlanmışsınızsa, sizin avtomobilinizdə hansı təmir işini görübsə, ona uyğun olaraq ustaya reytinqxalı verə bilərsiniz. Seçəsiniz, məsələn, 5 xal, 4 xal seçib səs verə bilirsiniz. Usta haqqında digər məlumatlar onun qalereyasıdır. Ustanın əslində iş yeri, gördüyü işlər. Usta haqqında ətraflı məlumat qeyd olunub. Həmçinin ustanın ünvanını görə bilərik. Tanımırsınızsa, Google xəritəsindən istifadə edərək rahatlıqla ustanın yanına yaxınlaşa bilərsiniz. Məsəl üçün, bunu dəqiqləşdirmək üçün öyrədə bilərik və ustanın ünvanı dəyərləşdirə bilərik. Əliyar Əliyev küçəsində yerləşir və Azinko binalarının yanında. Usta haqqında rəy bildirə bilərsiniz, onun xidmətindən razısınız və yaxud da razı deyilsiniz və yaxud da digər fikirləriniz varsa ətraflı qeyd edə bilərsiniz. Aşağı düşdüyücə biz oxşar ustalar bölməsində görürük. Avto Təmir AS saytı sürücülərin istəyini nəzərə alaraq ehtiyac hissələri mağazaları bölməsində artıq istifadə verib. Belə ki, 800-dən çox ehtiyac hissəsi mağazası saytda yer alıb. Dediyimiz kimi, bu nəinki Bakı üzrə, dediyimiz zonalar üzrə də mağazalar saytı əlavə olunub. Və bu mağazaların axtarış sistemi də çox rahatdır. Sürücü öz avtomobilinin markasına, modelinə uyğun olaraq özünə yaxın ərazidə istənilən mağazanı tapa bilər. Bura yeni və işlənmiş ehtiyac hissələri satışını həyata keçirən mağazalara aiddir. Mağazalar bölməsinin axtarış sistemi haqqında sizə məlumat verək. Qeyd edək ki, yuxarı paneldə mağazalar bölməsini birbaşa daxil ola bilərsiniz. Yalnız mağazalar görə bilərsiniz. Və yaxud da əsas səhifədən mağazalar üzrə axtarış verərək həmin formada axtarışı həyata keçirə bilərik. Məsələn, sizin avtomobiliniz Mercedesdir.
təkcə lazımdır. Məsələn, burada akkumulyator, aksesuarlar, ehtiyat hissələri, təkər disk, yanacaq sistemi, işlənmiş mühərrik və yaxud da işlənmiş sürət qutusu və yaxud da işlənmiş ehtiyat hissələri seçə bilərik. Seçək ehtiyat hissələri və Bakı şəhərini seçək, axtarış verək və qarşımıza çıxacaq mağazalar haqqında məlumat əldə edə bilərik. Məsələn, Şurqart Mərkəz Filialı. Şurqart Mərkəz Filialı haqqında məlumat əldə edək. Mağazanın ünvanı qeyd olunub, işlədiyi vaxt qeyd olunub. Hansı avtomobil modellərinə uyğun ehtiyat hissələri satırsa, o qeyd olunub. Bu haqqında dəqiq məlumatı bölümlərdən izləyə bilərik. Məsələn, ehtiyat hissələri Audi, BMW, Honda, Infiniti, Kia, Land Rover və digər markalar. Buradan səs də verə bilərsiniz və mağaza əlaqə nömrəsini görmək üçün nömrəni göstərdiyiməsini klik edərək onun nömrəni əldə edə bilərsiniz. Mağaza aid video bölməsi, mağazan qalereyası burada yer alıb. Mağazanın ünvanı Google xəritədə göstərilib və mağaza aid elanları biz burada ətrafına görə bilərik. Və mağaza haqqında rəy də bildirə bilərsiniz. Öz fikrinizi burada qeyd edə bilərsiniz. Ram bəy, bəs Avtotəmirat saytında usta və mağazadan başqa hansı bölmələr var? Avtotəmirat saytında usta və mağazadan başqa avtoservis, ehtiyat hissəsi elanları bölməsi, həmçinin xəbərlər, videolar və vakansiyalar bölməsi mövcuddur. Saytın digər bölmələri dediyimiz avtoservis bölməsi, məsələn, Şərq Motosu daxil olan və onun cover bölməsidir və onun haqqında ətraflı məlumatlardır, işlədiyi saatlardır, ünvanı qeyd olunub. Nömrəni göstər düyməsini sıxaraq siz servisin nömrələrini əldə edə bilərsiniz. Sürücülərimizi maraqlandıran bölmələrdən biri də avtomobilin ehtiyat hissəsi bölməsidir. Zəhmət olmasa, bu haqda məlumat verərdiniz. Qeyd edim ki, ehtiyat hissəsi elanları bölməsi artıq istifadəçilərin ixtiyarına verilib. Hər bir sürücü istənilən detalı bu bölmədən rahatlıqla tapa bilər və əldə edə bilər. Qeyd etdiyimiz ehtiyat hissəsi elanların axtarış sistemini nəzərə yetirək. Burada ümumi axtarış və ətrafda axtarış xanaları mövcuddur. Ətrafda axtarışdan istifadə etsək, istədiyimiz formada axtarış həyata keçirə bilərik. Kateqoriyalar bölməsindən ehtiyat hissəsi bölməsini seçirik. Bakı şəhəri, seçək Mercedes markası, modellərdən Y280, bölmələr olaraq isə seçək mühərrik və mühərrik hissələri axtarış verək və qarşımıza bu elanlar çıxır. Məsələn, mühərrik zənciri, motor sepi, swap və digər elanlar qarşımıza çıxır. Məsələn, mühərrik zəncirinə və həmin bu bölmənin üstünlüklərindən biri də detal kodu ilə axtarış sisteminin olmasıdır. Əgər detal kodunu bilirsinizsə, ətraflı axtarışı daxil olmağa ehtiyac yoxdur. Siz burada elanlar üzrə, əsas səhifədə elanlar üzrə seçərək detal kodunu daxil edirsiniz və axtarış verirsiniz. Birbaşa sizin qarşınıza həmin o detallar çıxır və siz ətraflı məlumatı əldə edə bilirsiniz. Avtotəmirat saytının yeni layihələrindən biri də bu elanların onlayn əldə olunmasıdır. Belə ki, bu platformadan istifadə edərək sürücülərimiz istənilən detalı onlayn şəkildə əldə edə biləcəklər. Ram bəy, Avtotəmirat saytında vakansiya bölümü də var. Zəhmət olmasa o haqda da məlumat verərdiniz. Saytın vakansiya bölməsi də öz aktivliyi ilə seçilir. Belə ki, avtomobillə bağlı iş və işçi axtaran şəxslər bu bölmədən rahatlıqla faydalana bilərlər. Qeyd etdiyimiz vakansiyalar bölməsinin istifadə qaydası çox rahatdır. Burada avtoservis sahibləri, menecerləri usta axtara bilərlər. Ustalar özü şagird axtara bilərlər və yaxud da şagird usta axtara bilər. Məsələn, usta axtarıram, şagird axtarıram. Ram bəy, bəs xəbərlər bölümü haqqında nə deyə bilərsiniz? Belə ki, izləyicilər Avtotəmirat saytının xəbərlər bölməsindən istifadə edərək nəinki faydalı maarifləndirici məlumatlar, həmçinin avtomobil dünyasında baş verən yenilikləri də buradan əldə edə bilərlər. Xəbərlər bölməsi haqqında sizə məlumat verək. Xəbərlər bölməsi də daim
yenilənir və gündəmdə olan avtomobil haqqında məlumatları bu bölmədən izləyə bilərsiniz. Çox sağ olun Ram bəy, ətraflı məlumat üçün. Bəli, hörmətli tamaşaçılarımız, əgər siz də usta və ehtiyat hissələri axtarışındasınızsa, onda avtotəmirat saytına daxil olaraq istədiyiniz məlumatları oradan tapa bilərsiniz. Davamlı fəaliyyət, daha irəli getmək və iş potensialınıza nail olmaq sizə inan və güvən bəxş edir. Texaco Havaline mühərrik yağları və sürtkü materialları gündəlik həyatımızda güvənəcəyiniz seçimdir. Biz uğurlu tariximizlə qürur duyur və texnologiyamızı inkişaf etdirməkdən heç vaxt yorulmuruq. 100 illik texniki biliklər sayəsində dünyada yüksək reyting qazanmış Texaco performansına etibar edə bilərsiniz. Biz Texaco məhsulları ilə sizə sənayenin istənilən sayəsində davamlı və daha mükəmməl biznes qurmaq kömək edirik. Texaco Havaline. Bu bir Chevron markasıdır. Azərbaycanda rəsmi distributor LVM şirkətidir. Bir! İki! Üç! Maşının dili olsaydı çoxdan zəvürək sözlərini demişdi. Əşi, canın sağ olsun. Heç nə olmaz. Mən həmişə hazıram. Skoda həmişə dözümlüdür, həmişə hazırdır. Avtomobil sahiblərinin diqqətini. Bir anlıq ölkə üzrə sizə xidmət göstərəcək 3000-dən artıq avtomobil ustasının bir sayta cəmləndiyini düşünün. Peşəkar, təcrübəli avtomobil ustalarının toplandığı, eləcə də sizin rəyinizi və səs verməninizi nəzərə alacaq bir portal. avtotəmir.az Avtotəmir.az saytının axtarış bölməsindən istifadə edərək vaxtınıza qənaət edin və sizə ən yaxın peşəkar ustanı rahatlıqla tapın. Avtotəmir.az ustanızı burada axtarın. Sürücülərin ehtiyat hissələrinin axtarışı zamanı yaşadığı problemləri nəzərə alaraq, avtotəmir.az saytı minə yaxın ehtiyat hissələri mağazalarını bir ünvana topladı. Saytın axtarış bölməsindən istifadə edərək, istənilən mağazanı rahatlıqla tapa bilərsiniz. Axtarış vaxtı artıq vaxt itirmədən və büdcənizə qənaət edərək ehtiyat hissələri seçimində avtotəmir.az saytına güvənə bilərsiniz. avtotəmir.az sizin ən geniş seçim imkanınız. Geniş salon, komfortlu və qənaətcil avtomobil. Hazırladığımız sujet avtomobil sevərlərin ürəyincə olacaq. Gəlin izləyək. Əziz dostlar, bu dəfə sizə Skoda avtomobilinin növbəti modeli haqqında məlumat verəcək. Bu hansı modeldir? Əlbəttə ki, Skoda Kodiaq. B-LED adaptiv korner funksiyasına sahib olan ön fənərlər avtomobilə gözəl görünüş bəxş edir. Qabaq radiator barmaqlıqları xromla işlənilib. İki motor turbo mühərrikli, 180 at gücünə sahib olan tam ötürücülü avtomobil. Avtomobilin mühərrik sisteminə gəldikdə isə görürük ki, avtomobil
4 silindirdən ibarətdir və 100 km məsafəni magistral yollarda 6,1 litr, şəhər içi 9,1 litr, qarışıq yollarda isə 7,4 litr yanacaq sərf edir. Avtomobilin yanacaq çəninin həcmi 60 litrdir. Saatda 100 km sürəti 8,2 saniyə əldə edir. Avtomobilin maksimal sürəti isə saatda 205 km-dir. Gördüyümüz avtomobilin təkərləri 235-50R19, yəni 19 dümluq yüngül lehimli disklərlə təchiz edilib. Əziz sürücülərimiz, bu modeli digər Skoda modellərindən fərqləndirən üstün cəhətlərdən biri bu yazının olmasıdır. Əgər bu yazı Laron & Clement avtomobilin üzərində varsa, deməli bu Skoda avtomobili digər Skoda modellərindən yüksək funksionallığı ilə seçilir. Avtomobildə 9 ədəd təhlükəsizlik yastıqları mövcuddur. Avtomobilin çəkisi 1695 kg, uzunluğu 4697, eni 1882, hündürlüyü isə 1655 mm-dir. Sadə bir toxunuşla arxa yük yerini açırıq və qeyd eləmək lazımdır ki, arxa yük yerinin həcmi 635 litrdir. Və onu da qeyd eləmək lazımdır ki, əziz dostlar, əgər əllərinizdə hansısa bir əşyalar varsa və siz arxa yük yerini bağlaya bilmirsinizsə, sadəcə olaraq ayağınızı belə keçirdərək avtomobilin yük yeri bağlanır. Avtomobilin interyerinə gəldiyidə isə, hörmətli tamaşaçılarımız, görürük ki, avtomobil yüksək texnoloji funksiyalarla təchiz edilib. Avtomobilimizin yan güzgüləri də sadə bir toxunuşla yığılır. Sürmə rejimini bu düyməyə toxunaraq özünüz seçə bilirsiniz. Eko, sadə, sport, individual və qarlı havalar üçün. Və onu da qeyd edeyim ki, qapılarda çox gözəl dizaynla təchiz edilmiş işıqlar var ki, hansı ki bu gördüyünüz bu xətlər 10 rəng sistemi ilə dəyişilir. Yəni 10 cür rəngi var, istədiyiniz zövqünüzə uyğun rəngi seçə bilərsiniz. Əziz dostlar, uzaq yol gedərkən telefonunuzun şarjı bitibsə, sadəcə olaraq gördüyünüz bu altda qapağı açırıq və görürük 230 volt, 12 volt və USB girişlər mövcuddur. O deməkdir ki, telefonunuzu rahatlıqla şarj edə bilərsiniz. Salonun arxa görüntü güzgüsündə avtomatik tünləşən əlavə yağış sensoru və light assist sistemi mövcuddur. Hill start assistant funksiyası isə yoxuşa qalxmada sizlərə köməkçi olur. Hey! 7 nəfərli oturacağa sahib olan Skoda Kodiaq əsl ailə avtomobilidir. Əgər siz də bu avtomobilə sahib olmaq istəyirsinizsə, sadəcə olaraq Skoda avtomobil mərkəzinə müraciət edə bilərsiniz. Davamlı fəaliyyət, daha irəli getmək və iş potensialınıza nail olmaq sizə inam və güvən bəxş edir. Texaco Havaline mühərrik yağları və sürtkü materialları gündəlik həyatımızda güvənəcəyiniz seçimdir. Biz uğurlu tariximizlə qürur duyur və texnologiyamızı inkişaf etdirməkdən heç vaxt yorulmuruq. 100 illik texniki biliklər sayəsində dünyada yüksək reyting qazanmış Texaco performansına etibar edə bilərsiniz. Biz Texaco məhsulları ilə sizə sənayenin istənilən sahəsində davamlı və daha mükəmməl biznes qurmaq kömək edirik. Texaco Havaline. Bu bir Chevron markasıdır. Azərbaycanda rəsmi distributor LVM şirkətidir.
Sürücülərin ehtiyat hissələrinin axtarışı zamanı yaşadığı problemləri nəzərə alaraq avtotəmir.az saytı minə yaxın ehtiyat hissələri mağazalarını bir ünvana topladı. Saytın axtarış bölməsindən istifadə edərək istənilən mağazanı rahatlıqla tapa bilərsiniz. Axtarış vaxtı artıq vaxt itirmədən və büdcənizə qənaət edərək ehtiyat hissələri seçimində avtotəmir.az saytına güvənə bilərsiniz. Avtotəmir.az sizin ən geniş seçim imkanınız. Bir, iki, üç. Maşının dili olsaydı çoxdan zəvürək sözlərini demişdi. Əşi, canın sağ olsun. Heç nə olmaz. Mən həmişə hazıram. Skoda həmişə dözümlüdür. Həmişə hazırdır. Avtomobil sahiblərinin diqqətinə. Bir anlıq ölkə üzrə sizə xidmət göstərəcək 3000-dən artıq avtomobil ustasının bir sayta cəmləndiyini düşünün. Peşəkar, təcrübəli avtomobil ustalarının toplandığı, eləcə də sizin rəyinizi və səs verməninizi nəzərə alacaq bir portal. Avtotəmir.az Avtotəmir.az saytının axtarış bölməsindən istifadə edərək vaxtınıza qənaət edin və sizə ən yaxın peşəkar ustanı rahatlıqla tapın. Avtotəmir.az Ustanızı burada axtar. Yol boyunca güzgülər bizim təhlükəsizliyimizi təmin edir. Təbii ki, sürücü güzgü ilə işləməyi bacarırsa. Güzgülərin rolu yollarda böyük əhəmiyyətə sahibdir. Qarşıdakı sujetimiz güzgülər haqqındadır. Avtomobil güzgüləri təhlükəsiz sürücülük üçün vacibdir. Arxa görüntü güzgüləri nəqliyyat vasitəsində quraşdırılan güzgülərdir, hansı ki, arxada baş verənləri görmək üçün sürücüyə imkan yaradır. Avtomobillərdə və motosikletlərdə arxa görüntü güzgülərinin quraşdırılması mütləqdir. Müasir avtomobillərdə adətən 3 arxa görüntü güzgüləri quraşdırılır. Arxa güzgülərdən ilk istifadə 1911-ci ilə aiddir. Həmin vaxtda Indianapolisdə 500 mil yarışında yarışan Marmon model 32 yarış avtomobilinə quraşdırılıb. Onları Ray Harun və Cyrus Hatchke idarə edirdi. Xeyli əvvəllər sürücülər əllərində tutduqları adi cib güzgülərindən istifadə edirdilər. 1906-cı ildə İngiltərədə dərc olunan Qadın və Avtomobil kitabında bu haqda yazılıb. Köhnə avtomobillərdə 1950-ci illərdə kimi yalnız bir daxili güzgü quraşdırılıb. 1950-ci ilin ortalarında Amerika Birləşmiş Ştatlarında yan güzgülərin avtomobilin ön qanadlarında quraşdırılması dəbi yarandı. Teoriyada bu sürücüyə kənara baxmadan birbaşa ön şüşədən arxanı görməyə imkan yaradırdı. Bu üsul əsasən Yaponiyada geniş istifadə olunurdu və 2000-ci illərə kimi bu tipli avtomobillər istehsal olundu. Güzgülər sürücü üçün olduqca önəmlidir. Buna görə də güzgü etibarlı bir şəkildə quraşdırılmalı və düzgün tənzimlənməlidir. Tozlu və çirkli olmamalıdır. Qış zamanı şiddətli buzlanmaya yol verilməməlidir. Buna görə xüsusi avtomobil üçün yuyucu vasitələr və donma əleyhinə birləşmələrdən istifadə olunur. İnkişaf edən texnika ilə artıq güzgülərə də müasirlik gəlir. Belə ki, bəzi yeni avtomobillərdə güzgülərin yerinə kamera yerləşdirilir. Güzgünün funksiyasını artıq kameralar əvəz edir. Həmçinin maşın güzgüsünün təkmilləşməsi ilə sürücülərin yolda rahatlığı və təhlükəsizliyi də təmin olunur. Güzgülərdə yanan xüsusi işıq xəbərdarlığı ilə kör zonaları görmək çox asanlaşır. Əvvəllər arxadan gələn maşınların vurduğu işığın ön güzgüdə əks olunması sürücünün yolu görməsinə narahatlıq yaradırdı. Hazırda bu problem də öz həllini tapıb. Verilişimizə Texaco Havalan Yağlarının baş sponsorluğu, Stuttgart Mağazalar Şəbəkəsi və Skoda Avtomobil Mərkəzinin sponsorluğu ilə baxdınız.
Hörmətli tamaşaçılar, gəldiyi verilişimizin sonuna inanırıq ki, təqdim elədiyimiz məlumatlar sizin ürəyinizcə və faydalı oldu. Gələn həftə görüşmə ümidiylə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın. Avtomobil təmiri haqqında bilmədikləriniz. Peşəkar ustalardan məsləhətlər. İtibar edəcəyiniz avtoservislər. Ehtiyat hissələri seçimində mütəxəssis rəyləri. Aktual mövzularda sosial sorğu. Avtomobil dünyasında baş verən ən son yeniliklər.